Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evimiz çıxır satışa. Masacızda yerləşir. Mərkəzi yolla məsafəsi 50 metrdir. Yerdən 10 baş kürsülüdür. Görürsünüzmü? Belə yer altı 2 maşın yerləşən bir qaracı var. Kupçalıdır. Hal-hazırda evdə son tamamlama işləri gedir. Bu yataq otağının biridir. Detski, yəni belə deyirik, detski otaqdır. Bu qonaq otağıdır. Yataq otağının digəridir. Bu mətbəxidir. Bu santar qovşağıdır. Bu yenə otağın təşkilatı göstərdim. Kupçalıdır, masacızdadır, mərkəzi yolla məsafəsi 50 metr.